Salam, ilkincə onu bildirim ki, mənim bu videom gətirən reklam məqsədi deyil, bunu tək Allah şahiddir. Mənim bu dəqiq canımın ağrısı başqadır. Mənim sözüm o xəbər saytlarındadır. İzləyicisi çox olan səhifələrdir, paylaşımlar eləyənlərdir. Xahiş eləyirəm, şəhidlərimizin şəklini paylaşmayın. Analarının fəryadını paylaşmayın. Şəhid ailələrini paylaşmayın, ay insanlar, ay Azərbaycanlılar. Otdğalar, o şəhidlərimizin, icidlərimizin şəklini götürüb sevinç silsilə ilə paylaşırlar onları. Onların üstünə başqa simayiklər pis-pis fəxr ilə o anaların fəryadını paylaşırlar. Mən bu gün gördüm axı, mənim ürəyimə toxundu. O ananın bizim hamımızın ürəyi yanır, ürəyi ağlayır o anaların fəryadını görəndə. Amma onlar sevinir. Paylaşmayın. Ax ah, onlar götürürlər. Biz bu gün qələbə qeyd eləyirik. Bir gözümüz gülür, bir gözümüz ağlayır, ünə ürəyimiz qan ağlayır. Am biz bilməliyik ki, bu müharibədir. Müharibə şəhidsiz olmaz. O torpaqlar elə-belə rahatlıqdan alınmır. Şəhidlərimiz var, bəli, bunu hamımız bilirik. Am onları paylaşmayın ki, o o şərəfsizlər götürüb sevinç hissi ilə xalqına, insanlarına fəxrlə paylaşmasınlar. Ki biz belə onları gözyaşı qoymuşuq. Biz belə onların oğullarını öldürmüşük. Axı bu insanın içini yandırır. Niyə belə edirsiniz? Paylaşmayın. Bala Nə qədər bu videom yayılacaq, nə qədər təsir eləyəcək bilmirəm. Amma mənim də bu günkü gündə mənim də əzizlərimə də düşdüdür. Mən də izləyirəm. Mən bu dəqiqə nə özümü reklam xarakterli video falan düşünəcək vəziyyətdə deyiləm. Mən də bu dövlətin bir vətəndaşıyam, bu torpağın insanıyam. Onların gözümlə görmək ki, onlar bizim oğullarımızı elə paylaşıb sevinirlər. Mən əsəblə oldum, əsəbi oldum, özümdən çıxdım ki, günah bizimkilərdədir. Niyə bu uşaqların şəkillini paylaşırlar? Niyə bu anaların fəryadlarını paylaşırlar ki, onlar da götürüb belə sevinib paylaşsınlar? Eləməyin, xahiş eləyirəm.